Susi karantin rejimi müddetinde ünvanlı yardımın təyin olunan müddeti biten ailelere hemin yardımın verilmesi devam edecek. Bu barıda bir Gaza emek ve ahalinin sosyal məlumat verilib. Qeyd verilip, ki, ülkemizde koronavirüs pandemiyasına karşı mübarizə tedbirleri çerçevesinde. Asəfmanatlı ailələrin sosial müdafiəsi diqqətdə saxlanılır. Nazirlər Kabinetinin yeni növbə karana virus pandemiyası ilə mübarizə şəraitində asəfmanatlı ailələrə ünvanlı dövlət sosial yardımının verilməsi prosedurunun sadələşdirilməsi barədə 1 aprel 2020-ci il tarixli qərarı da bu məqsədə xidmət edir. Qərarə əsasən ölkəmizdə martın 1-dən etibarən xüsusi karantin rejimi müddətində ünvanlı dövlət sosial yardımının təyin olunma müddəti bitən az təminatlı ailələrə bu yardımın verilməsi karantin rejimi başa çatdığı tarixdən sonrakı ayın 1-inə də uzadılır. Belə ki, qanunvericiliyə uyğun olaraq ünvanlı sosial yardımı ailəyə 2 il müddətinə təyin olunur. Lakin indiki şəraitdə bu müddət bitdiyi halda ailəyə yardımın verilməsi dayandırılmayacaq. Ailənin təkrar olaraq yardım üçün müraciət etməsinə ehtiyac qalmadan ən məbləğdə həmin yardım xüsusi karantin rejimi dövründə də ödənişi davam edəcək. Hazırda 70 minədək ailə ünvanlı dövlət sosial yardımı ilə Temin olunur ve orta hesabla her aileye aylık 216 manat sosyal yardım verilir. Mart ayı erzinde 3516 aileye sosyal yardımın verme müddeti başa çatsa da yardımın ödenişi devam ettirilecek.